İmişlidə yol qəzası baş verib, 2 nəfər ölüb, 1 nəfər xəsarət alıb. Yol qəzası saat 20 radələrində Ağsu Kürdəmir Bəhrəmtəpə yolunun İmişli rayonu Şahverdili kəndi ərazisindən keçən hissəsində qeydə alınıb. İmişli rayon Bəhrəmtəpə qəsəbə sakini 1974 təvəllüdlü Həsənov Nizami Məhərrəmoğlu idarə etdiyi Hyundai markalı avtomobillə hərəkətdə olarkən camışı vurub avtomobil yoldan çıxaraq aşıb. Qəza nəticəsində sürücü hadisə yerində dünyasını dəyişib. Sərnişinlər İmişli rayon Qaralar kənd sakini 1996-cı il təvəllüdlü Məmmədov İbrahim Baroğlu və Bəhrəmtəpə qəsəbə sakini 2006-cı il təvəllüdlü İsayev Məhəmməd Cəfəroğlu müxtəlif dərəcəli xəsarətlərlə xəstəxanaya yerləşdirilib. Vəziyyəti daha ağır olan İsayev Məhəmməd həkimlərin səyinə baxmayaraq gecə saat 24 radələrində dünyasını dəyişib. Digər yaralının isə vəziyyətinin qənaətbəxş olduğu bildirilir. Faktla bağlı araşdırma aparılır.